Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Zəlzələ ilə əlaqədar olarak dağıntı ve itki barədə Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olmayıb. Bu barədə Oxu Aza Fövqəladə Hallar Nazirliyindən bildirilib. İyulun 4-də Xəzər dənizinin Azərbaycan sahillərində 5.7 bal gücündə zəlzələ baş verib. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Zəlzələ yerli vaxtla saat 00:01'də qeydə alınıb. Məlumata əsasən yeraltı təkanların episentri Xaçmaz rayonundan 80 km şimal-şərqdə, ocağı isə 20 km dərinlikdə yerləşib. Xəzər dənizinin Dağıstan sahillərində 5.5 bal gücündə zəlzələ baş verib. Zəlzələ paytaxt Bakıda, Sumqayıt və Abşeron yarımadasında da hiss edilib. Yeraltı təkan Bakıdan 170 km məsafədə 10 km dərinlikdə qeydə alınıb. Zəlzələ həmçinin Xaçmaz rayonunda da hiss edilib.